indi baxanda. Bütün problemlərin əsli, kökü, insanın öz nəfsinə, havasına tabi olmasıdır. Vallahi budur, qardaşım. Yəni, məsələ yüngül məsələ deyil. Yəni, Allah subhanəhu və teala bizim nəfsimizdə, bizdə cisim, canımızda nəfs xəlq edib. Nəfsimiz var, düzdür, hava deyirlər buna. Nəfsi istək, havamız. Bütün problemin əsli, yəni demirəm bir problem, iki problem, üç. İstər cəhənnəmdə, istər qəbir əzabı, bərzax, bu dünyada bütün problemlərin əsli nəfsi istəyə tabi olmaqdır. Nəfsi istəyin dalınca gedmək bəladır. Və bütün xeyrin əsli, bütün səadət, həmin o içərdə olan nəfs ki var, ona müxalif olmaqdır. Ona qarşı çıxmaqdır. Nəfsi istəyləri özünə yasaq etməkdir, qadağan etməkdir. Bütün xeyrin əslidir. Sına özündə, qardaşım. Özü imtihan elə. Bax, görəcəksən. Allah subhanəhu və teala buyurur. Yəni, məsələ yüngül məsələ deyil. Nəfsi istəyə tabi olsan, dalınca getsən. Cəhənnəmdir. Qalib gəlsən, cənnətdir. Yüngüldür. Yüngül deyil, qardaşım. Mükafat yüngül deyil. Məsələ ağırdır. Lakin mükafat da elə belə mükafat deyil. Baxın, Allah subhanəhu və teala nə deyir? وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى Kim Rəbbinin qarşısında dayanacağı gündən qorxarsa وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى Nəfsi istəklərini özünə qadağan edərsə cavab فَإِنَّ الْجَنَّةَ هِيَ الْمَعْوَى Onun düşəcəyi yer cənnətdir. Və salam, qardaşım, nə lazımdır sənə? Allah subhanəhu və teala açıq aydın şəkildə deyir ki وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى havanı özünə qadağan edərsə, feynəl cənnətə heyəl məva. Onun düşəcəyi, sığınacağı yer cənnətdir. Nə lazımdır sənə, qardaşım? Bu, adi bir şeydir, yəni. Bu, çətin bir şey deyil. Yəni, bilinməsi üzdədir. Lakin, həqiqətdə çətindir nəfsi istək. Ona görə, İmam İbn Qayyim Rahimə Allah buyurur ki, feynəl həva hivaru cəhənnəm. Hava, nəfsi istək. Cəhənnəmin çəpəridir, hasarıdır. Hasar. Fəmən vaqa aleyhə, vaqa, fəmən vaqa fiyhə, vaqa aleyhə. Kim o hasara düşərsə, cəhənnəmə düşər. Yəni, çəpərdən, çəpəri aşarsa, artıq cəhənnəmdir. Yəni, hədistə də, Buxarı Müslimə keçən hədistə Peyğəmbər aleyhissalatu vəssələm buyurur, Huffət əl-cənnətu bil-məkəri. Cənnət xoş olmayan şeylərlə bürünüb. Ətrafı nə ilə alınıb, xoş olmayan şeylər, bilməkəri. Yəni, nəfsi müxalif olan şeylər, nəfsin demədiyi şeylərlə. Və huffət ən-naru bişəhavat. Cəhənnəm də bürünüb nə ilə şəhvətlə. Yəni, şəhvətin dalınca keçsən, düşdün, yəni, onu demək istəyir. Yəni, cəhənnəm də budur, şəhvətdir. Yəni, şəhvət cəhənnəmdir. Məkəri, xoş olmayan şeylər, nəfsə cənnətdir. Bu məsələ yüngül məsələ deyil. Ona görə İmam İbn Qeym Rahim Allah buyurur ki, Allah subhanəhu və teala insanları bu tərəfdən iki qismə bölüb. Ya Peyğəmbərə tabi olacaqsan, ya da hava əhlisən. Yəni, üçüncü tərəf yoxdur. Yəni, məsələn, Peyğəmbər sallallahu aleyhi və sələm bunu deyir, bunu deyir, elə, bunu eləmə, bunu... Ya bu yol üzərindəsən, ya da ki, hava əhlisən, hava, nəfsin. Allah subhanəhu və teala buyurur, فَاِلَّمْ يَسْتَجِيبُ لَكَ Ayə fikir verin. Əgər onlar sənə cavab verməsələr, fəələm, bil ki, ənəhum yəttəbiğuna əhvəəhum. Ənəmə yəttəbiğuna əhvəəhum. Bil ki, havalarına tabi olurlar. Ya cavab verməlisən, ya havadır, vəssalam. Hətta İmam İbn Qeym Rahim Allah buyurur ki, Allah subhanəhu və teala havaya tabi olanları, nəfsi istəyə tabi olanları bütə ibadət edənlərin misalına bənzədib. Nə deməkdir bu söz? Yəni, misal çəkib, Allah da alıb bunlara bənzədib. Havaya tabi, nəfsi istək, nə deyir, dalınca düşməmsən? Allah da alıb onları bütə ibadət edənlərə bənzədib. Ərəeytə məni dəxəzə iləhəhu havahu Öz havasını ilah götürəni görmədimmi? Nə deməkdir bu söz? Öz havasını, nəfsini ilahiləşdirəni görmədimmi? Nə deməkdir bu söz, qardaşım? İlahiləşdirib. Necə ilahiləşdirir? Nə deyir dalınca düşüb? Nə deyir? Yəni təslim olub. Nəfs, hava. Havası
Havası deyir gedir, havası deyir gedir, havası deyir gedir. Görmədim ilahiləşdirəni. Ona görə İmam İbn Qeym Rahimallah buyurur ki, Allah Subhan bunu Ravdatul Muhibbin kitabında açıq aydın bu barədə bir neçə yöndən izah edir. Buyurur ki, Allah Subhanahu ve Teala hətta ən pis heyvana bənzədib, havasına tabi olanları, köpək, itə bənzədib. Ləu şi'nə lərəfə'nəhu. Biz istəsəydi onu, qaldırardıq. Və ləkin əxlədə fil ard. Lakin o dünyaya meyli saldı. Və təbəə həvahu, havasına tabi oldu. Fəməthəluhu kəməthəlil kəlb. Onun misalı, itin misalıdır, deyir. Digər ayədə uzun qulağa misal çəkib. Ən biz heyvanlara fikir verin. İt, uzun qulaq. Kimləri? Nəfsinə tabi olanları. Ona görə İmam İbn Qeym Rahimahullah Ravdatul Muhibbin kitabında bu məsələ ilə bağlı yekun olaraq gözəl bir söz deyir. Deyir ki, nəfsinə tabi olub, özüvü heyvandan aşağı salma deyir. Nəfsinə tabi olmaqla, havava uymaqla razı olma ki, sən heyvandan aşağı olasan. Necə ola bilər bu şey? Yəni, insan o deyirləri, özü filan kəsin yerinə qoyma, heyf sən, sən hara, bu hara deyirləri. Yəni, sən ona layiq deyilsən, sən özüvü o günə salma. İndi sən fikir ver, sənə deyirəm ki, özüvü heyvandan aşağı olmağa razı olma. Heyvandan aşağıda olma. Heyvan səndən yaxşıdır, yəni o mənada. Nə deməkdir bu? Necə olur bu? Allah Subhanahu ve Teala heyvanlarda necədir? Pislə yaxşını ayırd edə bilirlər, yoxsa yox? Bilirlər, yəni od. O da atmazsa özünü o baxımdan yəni. Məsələn, nə xeyirdir, nə zərərdir. Gedib, məsələn, hündür yerdən atmayacaq özünü, bilir ki, öləcək. Bu üçün deyil. Nə yemək olar, nə yemək olmaz, nə zərərdir, nə xeyirdir, nə faydadır, nə zərərdir. Düzə heyvanlar bilirlər bunu və ona görə gedmirlər. İnsanda fikir ver. Heyvan gedmir. İnsan bilir, nə zərərdir, nə pisdir, xeyirdir, nə faydadır, nə zərərdir, düzdür. Bilirsən, nəfsi istəyə tabi olmaq zərərdir. Nəfsi istəyə müxalif olmaq faydadır, xeyirdir. Yəni, əgər buna getmirsənsə özüvü heyvandan, yəni heyvan qədər olmadın o deyirləri. Heyvan qədər olmadın sən, yəni onlar bunu fərqləndirirlər. Sən bunu fərqləndirə bilmədin. Yəni, deyir, heç vaxt razı olma ki, özün üçün razı olma ki, heyvandan aşağı olasan. Yəni, məsələ bu baxımdan çox ciddidir, yəni. İnsan gələ nəfsinə müxalif olsun. Nəfsi istəyə çox şey deyir. Nəfs deyir, məsələn, naməhrəm qadına bax. Nəfs deyir, get içki iç. Nəfs deyir, get qumar oyna. Nəfs istəyir, şirinliyi var, get zina ilə. Məsələn, nəfs deyir ki, sübh namazına qalxma. Yuxunun şirin vaxtı, yat, yat. Nəfs çağırır, o adam duranda olur, yuxunun şirin vaxtı. Nəfs nə deyir? Nəfs üçün ən rahat hansıdır? Yatmaq, yuxunun şirin vaxtı. Lakin sən kimin çağırışına cavab verirsən? Allah, həyyələs-salət, həyyələs-salət. Yox, axı, azan verilir, qalxırsan, qalib gəlir. Bu, artıq bunu demək istəyirəm, bu qalib gəlməkdir. Bunu sındırdın, qalib gəldi. Deməli, sən Allah Taala belə insanlara deyib ki, fəinnəl cənnətə hiyəl məva, onlar yeri cənnətdir. Çünki nəfslərinə müxalif olurlar. Və bu əsas demək istədiyim idi. Allahdan istəyirəm ki, bizi nəfsinə qalib gələn qullarından etsin. Allahdan istəyirəm ki, hər birimizi sabit etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.